Bununla yanaşı biz Tövrat'a baktıkta Yahve'nin tez tez mən qısqanc bir tanrıyam dediğini görürük. Bulutun üzerinde oturduğunu görürük. Ve gelin bu resme bakaq. Burada gördüğümüz kimi Yahve bulut üzerinde oturmuş bir formada təsvir olunmuşdu. Ve indi bunun üzerine düz məntiqlə yox, paradoksal məntiqlə düşünməliyik ki, necə olur ki, Yahve Tövratda antropomorfik bir tanrı kimi ifadə olunmuşdu. Biz hatırlamalıyıq ki, Yahudilər ki, böyük sürgün görmüşdü və onlar Babil sürgünü və Roma sürgünü görmüşdü. Və bu söz deməkdir ki, Yahudilər uzun bir dönem sürgün həyatı keçmişdi və bu zaman onların gələnəyi digər gələnəklərlə, dinlərlə qarşılaşmışdı və eyniylə bu zaman Tövrat yazılıydı mı? Yazılıydısə bu dönemlerde nə baş verdi? Yazılı deyildisə bu gələnəklərlə, fərqli dinlərlə qarışan Yahudi dininin başına nə gəlməsi ayrıca düşünülməlidir. Biz eramızdan əvvəl 70-ci illərdə Yahudilər arasında artıq Yahova adının daha az işləndiyini görürük. Bu ilk əvvəli rahiblər arasında başladı və daha sonra bütün Yahudilər arasında qəbul gördü. Nə baş vermişdi? Demək ki, Yahudilər bir zaman necə ki, Kənan, bal kültünün təsirinə düşmüşdü, bu zamanda Yunan kültürünün təsiri altına düşəcəkdi. Platonun bir fikri var idi ki, Tanrı dərk oluna bilməz və dolayısıyla onu isimləşdirmək də olmaz. Görünür Yahudilər Platonun, Əflatunun bu fikrinin təsiri altına düşmüş və bundan sonra Tanrının adını işlətməmək qərarına gəlmişdi. Ola bilsin, Yahudi filosofu Filo Əflatundan təsirlənib bunu Yahudilər içərisinə təlqin etmişdi. Veya Yahudilər arasında bu fikir artıq təlqin olunmuşdu, formalaşmışdı. Bundan sonra Yahudi filosofu Filo bunu bir doktrin kimi qeyd etmişdi. Lakin biz ümumilikdə nəyi müəyyənləşdiririk? Yahudilər fərqli kültürlərin təsiri altına düşmüşdü və bu səbəbdən də onların inancında fərqli dəyişmələr baş vermişdi. Biz yalnız bunun üzərinə antropomorfik tanrı ilə mücərrəd tanrı haqqında danışa bilərik.